ABŞ-ın qoşunlarını Əfqanıstandan çıxarması, qərbli diplomatların Kabili tərk etməsi ilə nəticələnə bilər. Kanal 13 Axaraza istinadən xəbər verir ki, bu barədə Wall Street Journal qəzeti məlumat yayıb. Məlumata görə, ABŞ-ın bir sıra müttəfiqləri, o cümlədən Almanya, öz əsgərlərinin evə dönüşü ilə bağlı logistik problemlərin həllini sürətləndirmək üçün Washingtondan qoşunların çıxarılması tempinin azaldılmasını istəyiblər. Qazet əvvəllər Kabil Beynəlxalq Aeroportunu qorumağı planlaşdıran Türkiyənin əsgərlərini bu ölkədən çıxarmaq istəyinin diplomatların Əfqanıstanda qalmasına problem yaratdığını bildirib. Hesab olunur ki, belə vəziyyətdə Taliban Kabilə hücum edərsə, diplomatlar ölkəni yeganə təhlükəsiz yolla tərk etmək imkanından məhrum olacaqlar.